Salam əziz izleyicilər. Bu videoda Yeni Aptrend kurslarının 17 dekabr tarixində keçirdiyi blok imtahanı nit fizika suallarını izah edəcəm. Yuxarıdan da gördüyünüz kimi bu 9 və 10-cu siniflərə aid olan suallardır. Bundan əvvəlki videoda 11-ci fəyəd suallar paylaşmışam. Həqiqətən də fərqli suallar izah olunub və fərqli suallar hər dəfəki kimi hazırlayıblar. Ona görə də mütləq şəkildə izləyin ki, sizin üçün də faydalı olsun. Birinci sualdan başlayıram. Məyan kütləcəsin müxtəlif trayektoriyalarla A nöqtəsindən B nöqtəsinə gətirilir. Ağırlıq qüvvəsinin gördüyü işlərin modullarını müqayis edin. Ya burda bir hündürlük qeyd elirəm, buna H1 hündürlüyü deyək. Burada H2 hündürlüyü deyirəm və ağırlıq qüvvəsinin işini yazsaq MJ H2 - H1 dir. Yəni ağırlıq qüvvəsinin gördüyü yalnız başlanğıc və son nöqtə arasındakı məsafədən asılıdır. Yəni burdan H-dan asılıdır getdiyi yoldan trayektoriyadan aslı deyil çünki ağırlıq qüvvəsi konservativ qüvvədir. Yəni 3 halda da 1-də də 2-də də 3-də də h1-də başlayıb h2-də bitib ona görə üçündə də müəyyən bir iş görülür amma bu işlər bir-birinə bərabərdir və sıfırdan fərqlidir. Niyə sıfırdan fərqlidir? Çünki hündürlük dəyişməsi var. 32. Çevrəzə bərabərsətlər ikidən maddi nöqtənin xətti sürəti modulu bucaq sürətinin modulundan 4 də böyük olarsa çevrənin diametrini hesablayın. Burdan çox fərqli düşünülmüş bir sualdır. V = omega R olduğunu bilərək, burdan deyək ki, çevrəci bərabərsətlər çətdə maddə nöqtənin xətti sürəti modulu bucaq sürətinin modulundan 4 dəfə böyükdür. Yəni V = omega vurulsun 4'dür. Burdan düsturların müqayisəsindən görürük ki R = 4 metrlidir. Yəni radius 4'dür.

cilə ağ olan kubun həcmin tapsaq, niyə həcmin tapıram? Çünki m = ρV-dir, kütlələr bərabərdir, həcmlər fərqlidir. Birincinin həcmi olacaq, yəni V1 = a³ kubu, ikincinin həcmi olacaq, V2 = 8a³ kubu. 2a-nı 3 dəfə özünə vurduq. Və bizə deyir kütlələri bərabərdir, kütlələri bərabərdirsə m1 bərabərdir, = m2. m1-in yerinə yazıram. Deməli, ρ1 * a³ kubu Yəni ρ1 = ρ2 * 8a³. İki tərəfdən a³-ları ixtisar apardım və alırıq ki, ρ1 = 8ρ2. Birincinin sıxlığı ikincidən 8 dəfə çoxdur. D variantı. 34 kilogram vurax metr bölək saniyə hansı fiziki kəmiyyətin vahidinə uyğundur? Bu əslində e, deməli impulsun vahididir. Birbaşa yazmayım. Impulsun düsturunu yazsaq p = mv idi. m-in yerinə kilogram, v-nin yerinə metr bölək saniyə yazsaq alınır kilogram vurax metr bölək saniyə. Yəni impulsun və yaxud qüvvə impulsunun da vahidi kimi götürə bilərik. Çünki qüvvə impulsunun da vahidi normalda F vurulsun T idi. Yəni newton vurulsun saniyə. Burada da Nütonu atsax, kiloqram vurulsun, metr bölünsün saniyə kvadratı vurulsun saniyə. Saniyələrdən biri ixtisar gedir, qalır kiloqram metr bölünsün saniyə. 35. Hansı qrafik x oxu əksi istiqamətində düz xəttli bərabər yavaşlan həcmlə uyğundur? Birincisi x oxunun əks istiqamətində olduğuna görə bu yuxarı istiqamətdə olanları burdan götürür, çünki x oxu yuxarıdırsa, qrafik x oxunun əksinə, aşağı istiqamətdə olmalıdır. Və bərabər yavaşlayan deyir. Məsələn bu E variantı da x oxu istiqamətindədir. X oxunun əksinə bərabər yavaşlayan cavab C variantıdır, çünki D variantı da x oxunun əksinədir, amma yeyinləşən hərəkətdir. Ümumiyyətsə Yeyin hərəkətdə x-in qrafikləri bu şəkildə olur. Bu koordinat başlanğıcından kənarda ola bilər, burdadakı kimi, ya yəni burada da ola bilər, burada da ola bilər. Yavaşlayan hərəkətdə isə qrafiklər bu şəkildə olur. Eyniylə bu qrafiklər də kənarlarda verilə bilər. Əsas məsələ hansınlar yuxarı gedirsə, bunlar x oxu istiqamətindədir. Hansılar aşağı gəlirsə, x oxunun əksidir. Bizdən soruşduğu x oxunun əksinə yavaşlayandır. Bu da uyğun olan C variantıdır. 36. Sərtliyi 4 kN/m olan birincin elastik yay 200 N qüvvənin təsiri ilə nə qədər uzanar? Burdan F bərabərdir K vur olsun delta X-dir. Delta X-i tapanda F bölünsün K-dir. Çəkmələri yerinə qoysaq 200 bölünsün K 4 kilodur. Kilommin deməkdir, yəni 4000. 200 gedir. 200 da buradan getdi. 2-ni 40-a böləndə bu verir 20-də 1. Yəni 0.5 metr və ya 5 santimetr. C variantı. 27. Sisteminin təcilini hesablayın, sürtünmə nəzərə alınmır. Burda əslində təcilin hazır düsturu var. Öncə hazır düsturla izah eləyəcəm. Hazır düsturla bu şəkildədir. A bərabərdir. Deməli, böyük m-dən, yəni modulda olur əslində, amma bu şəkildə yazım 3m - 2m bölünsün 3m 3/2m vurulsun j. Burdan kəsrin sürətində m qalır, məxrəcində 5m vurulsun j. m-lər ixtisar getsə qalır, deməli j bölünsün 5. D variantı. Və ya xoşdur əgər düsturu bilmirsizsə, burada əvəzlayıcı qüvvəni tapılmağı ilə də gedə bilərsiniz. Bu tərəfdən aşağıya çəkir 3mj, bu tərəfdən aşağıya çəkir 2mj, əksidir çıxılır. Buna görə yazırıq 3mj - 2mj bərabərdir 5m vurulsun a və burdan yəni bu ifadədən a-nı tapsaq a bərabərdir mj bölünsün 5m m-ləri ixtisar aparsaq a bərabərdir j bölünsün 5 alınır. Bu variantdır. 38. Xətcəş vasitəsilə ölçülür. Burada xətcəş vasitəsilə ölçülən məsələn sıxlığı birbaşa xətcəşnə ölçə bilmərik amma qüvvənin qolun xətcəşlə ölçə bilərik, məsələn, sərtlikdir. Xətcəşdən başqa dinamometr olmalıdır. Çəkidir dinamometrlə ölçülür. Qüvvə impulsu da qüvvə dinamometrlə ölçülür. Yəni əslində birbaşa ölçən cihazı olması da sırf qüvvə qolu vahidi metrdir və xətcəşlə ölçülür. 39. Mühərriçin gücünün sabit qiymətində avtomobilin dartı qüvvəsi sürətdən necəsidir? Tərs mütənasibdir. Çünki n = Fv düsturu var. Bu düsturdan F tədadını tapsaq n bölünsün v olur. 40. Cismin kinetik enerjisinin 10 sürətlə aslı qrafik verilmişdir. Bu cismin kütləsini hesablayın. Kinetik enerjinin düsturunu yazsaq, ye kinetik bərabərdir və kvadratik verib, deməli bu düsturdu. mv kvadratı bölünsün 2. Bu düsturdan m-i tapsam 2 ye kinetik bölünsün v kvadratı. Yəni 2 vurulsun məsələn 32 32-yə uyğun V-yə baxıram 4-dür, kvadratı 16. İxtisar aparanda cavab olur 4 kq. İstəsəniz 8-ə görə də həll edə bilərdiniz. 2-ni 8-ə vura biləndə 16, 4-ə böləndə yenə 4 verəcək. 41. 6 saatda 420 kilometr qətidən orta sürəti tapın. V orta bərabərdir ümumi S bölünsün ümumi zamandır. Yəni 420 kilometri bölürük 6 saata. Burda da cavab olur 70 kilometr bölünsün saat. 42. O mərkəz ətrafında fırlanan diskin üzərində götürülmüş K nöqtəsinin hansı nöqtəyə nəzərən sürətinin modulu ən böyükdür? Fırlanmaya görə mən burada istiqamətləri yazıram, məsələn, və mərkəzə doğru gəldikcə sürət azalır. Bilirik ki, eyni istiqamətdə olanlara görə sürət çıxılır, əks oluna toplanır. K-nın hansı nöqtəyə nəzərən sürəti ən kiçikdir? Deyir. Ən kiçik olan ən yaxınındır yerləşənə görədir, yəni 1-ə görədir. Əgər VK1-i tapsaq, bunu yazmalıyıq: VK - V1. Eyni ilə 2 üçündə belədir, amma V1 > V2 olduğuna görə ən kiçik olan 1-ə görə olur. Ən böyüyünü soruşsaydı VK4 dəyərdi, çünki VK4 tapanda bu VK + V4 olur. Bu sualın altında yatan məna nədir? Eyni istiqamətdə olanda sürətlər çıxılır, əks olanda isə toplanır. 43 4 kq kütləli cisim tarazlıqda saxlayan F qüvvəsinin modulunu hesablayın. Lincin çəkisi nəzərə alınır. Birinci 4 kq-ın burada ə, deməli 40 N olduğunu bilirik. Və bu 40 N-un qoluna baxsaq 1 2 3 4, 4 damad. Qol burdan bura qədərdir. F-in qoluna baxdıqda isə F-in isə qolu 2-dir. Momentlər qaydasına görə 40 vurulsun 4 = 2F-ə. Yəni burdan da 2F = 160. F də bərabərdir 80 N. B variantıdır. 44. Tormoz yolunu başlanğıc sürətdən asılıq diaqramına əsasən hansı nöqtəyə uyğun gələn sür sürtünmə əmsalı ən kiçikdir? Tormoz yolunun düsturunu yazsaq, deməli S tormos bərabərdir V0 kvadratı bölünsün 2 μg-dir. Bu düsturdan müyni tapanda mü bərabərdir v0-ın kvadratı bölünsün 2 s tormos vurulsun j. Diqqət edirsinizsə v0-a yaxın olan böyük, s tormosa yaxın olansa kiçikdir. Ona görə də burada müqayisə edəndə bizə deyir ki ən kiçikdir. Ən kiçik olan 1 saniyə. Ən kiçik olan deməli ikincidir. B variantı. S tormosa yaxın olan. Ən böyük olansa 4-cü. kritesi. Verilmiş cisim yer sətnə olan hündürlüyünü 2 dəfə artırdıqda onun yerə nəzərən potensial enerjisi necə dəyişər? Potensial enerjinin düsturunu yazsaq, ypotensial ya = mgh idi və düsturdan görürük ki, potensial enerji hündürlükdən düz asılıdır. Əgər hündürlük 2 dəfə artırlarsa, yerə nəzərən potensial enerjidə 2 dəfə artar. 46. Sürtünmə əmsalı asılıdır, toxunan sədlərin səthinin materialının növündən asılıdır, cilalanma səviyyəsindən asılıdır kütlədən aslı deyil, dartı qüvvəsindən aslı deyil. Cavab 1 və 2-dir. 47. 3 kq kütləli cisim tərpəməz blok vasitəsilə 40 N qüvvə ilə qaldırılır. Bloqun faydalı şəmzasını tapın. Tərpəməz blokda eta bərabərdir mj bölünsün f vurulsun 100%-dir. Burada kəmiyyətləri yerinə qoysaq 30, yəni 3 * 10 30 bölünsün 40 vurulsun 100 cavab olur 75%. -di. 48. Hansı nöqtə planetin qravitasiyasının intensivliyi ən böyükdür? Ümumiyyətlə qravitasiyasının intensivliyinin düsturlarından biri də J m bölünsün R üstdə gel H-ın kvadratıdır. Yəni planetdən uzaqlaşdıqca kiçilir. Ona görə də burada ən böyük olan bir nöqtəsidir, yəni planetə yaxın olandır. 49. Verilmiş kütləli cismin impulsun zamanla asılığı verilmişdir. Əvəzləyici qüvvənin qiymətini hesablayın. Deməli burada delta P bərabərdir F bölünsün T-dir. F-i tapanda delta P bölünsün T. Burada delta P-yə 10 verir, onu da 4-ə bölürük. 2.5. 50. Malmis təf üzrə hərəkət edən cisma təsir etsə tərəfindən təsirdən reaksiya qüvvəsinin istiqamətini göstərin. Reaksiya qüvvəsi perpendikulyar dayağa perpendikulyar yönəlir. Cavab 3-dür. Ağırlıq qüvvəsi perpendikulyar aşağı olandır, yəni bu ağırlıq qüvvəsidir, biraz meyli kimi görünür. Bu şəkildə olmalı ağırlıq qüvvəsi. Digər qüvvələr də burada biraz fərqlidir. Əsas reaksiya qüvvəsi soruşur, o da dayağa perpendikulyar olur. 51. Skalyar olmayan kəmiyyəti göstərin. Kütlə skalyardır, yol skalyardır, iş skalyar, zaman skalyar, impuls skalyar deyil, sürət istiqamət nəyidir. Kinetik enerji və potensial enerji üçün Euler Venn diaqramı. Vahidə C oldu, enerjilərin vahidi C olur. Bu 3-cüyə aiddir. Burada 1 2 3 kimi qeyd eləyim. Deməli 1 burdadır. Qarşılıqlı təsir enerjisidir. Bu potensial enerjiə aiddir. Nisbi enerjidir. Yəni sıfır səviyyəsinin seçilməyindən asılıdır. Bu da çox önəmli bir yanaşmadır. Bu da potensial enerjiə aiddir. Hərəkət enerjisidir, kinetikdir. Cavab 4 2 3 1 E variantıdır. Potensial enerjisi sıfır səviyyəsinin seçilməyindən asılıdır. 53. Cismə yalnız əks istiqamətə dönəlmiş 18 8 N qüvvə təsirlidir. Əvəzləyici qüvvanın modulunu tapın. F əvəzləyici bərabərdir. Burada böyükdən kiçiyini çıxarırıq. Yəni 18 - 8 gəl yəni, F1 - F2 kimi deyək bunu. 18-dən 8 çıxsaq cavab olur 10. 20 54. 20 metr hündürlükdən sərbəst düşən cismin yerə dəyənandakı sürətinin modulunu hesablayın. Burada yerə dəyənandakı sürəti ya v bərabərdir kök altında 2j h-n tapmaq olar, yəni 2 vurulsun 10 vurulsun 20. Bu verir bizə kök altında 400, yəni çıxır 20, ya belə tapırsınız. Ya öncə t-ni tapırsınız kök atda 2h bölü j ilə. Yəni 2 vurulsun 20 bölək 10 4-dən 2 çıxır. V də bərabərdir j t ilə, yenə 20 verir. Yəni yerə dəyənəndəki sürəti 20 metr bölək saniyədir. 55. Düz xətt üzrə hərəkət edən cismin sürətinin proyeksiyasının zamana asılıq, ıı, deməli qrafiki verilmişdir. 6 saniyə ərzində gedilən yol neçə metr olar? Burda V-nin T-dən aslığında gedilən yolu tapanda S = VT/2 düsturu ilə gedəcəyin. Yəni 20 * 6 / 2. Üçbucunun sahəsini tapacaqsan. Cavab olur 60 metr. V-nin T-dən aslığında yolu tapmaq üçün fiqurun sahəsindən istifadə edirik. 56. Qüvvə ilə yer dəyişmə arasındakı bucaq İt olduqda iş müsbətdir, kör olduqda iş mənfidir. Bu işin düsturudur. Düsturun əsaslanır a Abə, = fs cosüs alfadır. Yəni iş cosüs alfanın işarəsinə görə müsbət, mənfi qiymətlər ala bilər. Əgər alfa iti bucaq olarsa iş müsbətdir, çünki kosinus 0-la 90 arasında müsbət olur. Kör bucaq olanda mənfidir, çünki 90-la 180 arasında kosinus mənfi qiymət alır. Bəli, etdim. Uyğunluğu müəyyən edin. Dayanıqlı tarazlıqdır. Dayanıqlı tarazlıq burada B-ə aiddir. Yəni kənara çıxanda dönüb dolaşma yerə gələcək. Dayanıqsız tarazlıqda əlbəttə ki A variantına aiddir. Ağırlıq mərkəzi yuxarıdadır. Bunu aşağı çəksək, ağırlıq mərkəzi yerə yaxınlaşdığına görə bir də vəziyyətə qayıtmaz. Və C fərqsiz tarazlıqdadır. Çatdıq situasiya tapşırığına. 58. Şaqul yuxarı atılan cismin yer dəyişməsinin modulunu zamanla asılıq qrafikini çəkin. Havanın müqaviməti nəzərə alınır. Şaquli yuxarı atılmış cisim v = bərabərdir. Deməli v0 - jt və yaxud s = v0t - jt kvadratı bölük 2 s-i bu düsturla tapılır və sy-in zamanla asılılığını çəksək, öncə y oxu istiqamətində yavaşlayır. Bura h maksdır. Maksimal hündürlükdə dayanır. Bura təq axmadır. Sonra isə y oxunun əks istiqamətində yeyinəşir. Bura da T üçdür. Bizdən soruşduğu yer dəyişmənin modulunun zamanla asılıq qrafikidir. Qrafik bu şəkildədir. Öncə y oxu istiqamətində yeyinəşir. Özür, Özür istirəm, yavaşır, maksimal hündürlükdə dayanır. Yəni burada v bərabərdir 0-dır, T qaxma nöqtəsidir. Sonra isə əks istiqamətdə, yəni y oxunun əkisinə yeyinəşir al 9. 3 kq kütləli cisim 2 m/s sürətlə bərabər sürətlə hərəkət edir. Periodun çevrə üzrə bərabər sürətlə hərəkət edir. Periodun yarısına bərabər müddətdə impuls dəyişməsini hesablayın. Periodun yarısına bərabər müddətdə impuls dəyişməsini deməli hesab burada delta p bərabərdir 2 mv olacaq. çünki məsələn burada mv-dir. Burada da mv-dir. Əks istiqamətdə olduğuna görə 2mv olur. 2 vurulsun 2 vurulsun 3. Bu da verir deməli 12 metr bölünsün kiloqram vurraq metr bölək saniyə. 60 Şağlıqlı xarici nömlü sabit təcilərlikdən liftin içərisinə cismin çəkisi onun sükunət çkisindən 1.2 dəfə böyük olarsa, təcilin qiymətini hesablayın. Bu da əyalar hazırlamış suallardan biridir. Bu şəkildə yazacağın m j üstə g a bərabərdir 1.2 m j-yə. Yəni normal çəki m j-dir, sükunət çəkisi bu da 1.2 dəfə böyükdür. İki tərəfdən bu m-ləri ixtisar aparıram. Buradan alıram J 10'du. 10 üsə A bərabərdir 1.2-ni vuranda, deməli 10-a bu verir. 1.2 Üzr istəyirəm 10.2 Və burdan alanı tapsaq alanı tapsaq, deməli a bərabərdir 10.2-dən də çıxırıq 10-u, cavab olur 0.2 metr bölünsün saniyə kvadratı. Təcil 0.3-ə bərabərdir. Şərt şərtə görə bunu müəyyən yazdıq, çünki deyir ki, çəkisi onun sükunət çəkisindən 1.2 dəfə böyükdür. Sükunət çəkisi buna qədər P0 desək, mJ-dir. 1.2 dəfə böyüksə, deməli mJ + a bərabərdir 1.2 mJ-yə buradan da təcili tapdı. Beləcə yenə abituriyent kurslarının, deməli, keçirdiyi 17 dekabrda keçirdiyi blok imtahanına aid 9-10-ci sinif suallarını da izahım paylaşdım. 11-ci sinifi öncədən paylaşmışam. İzləməmisinizsə o videonu da izləyə bilərsiniz. Bu testləri hazırlayan müəllimə də, yəni Elvin müəllimə öz təşəkkürümü bildirirəm. Həqiqətən çox fərqli suallar hazırlayır. Bu testlər həm sizlər üçün faydalıdır. Yəni belə testləri işləyin ki, həm mövzunu daha yaxşı təkrar edəsiniz, həm də qəbul daha asan olsun sizə. Hər birinizə uğurlar. Sağ olun. Növbəti videolarda görüşənə qədər.